Abşeron rayonunda köhnə zavod ərazisində uçqun baş verib. Daha dəqiq hadisə Xırdalan şəhərindəki keçmiş yüngül konstruksiyalar zavodunda qeydə alınıb. Zavod fəaliyyət göstərmədiyindən onun ərazisində məcburi köçkün ailələri məskunlaşıb. İlkin məlumata əsasən hadisə yağış sularının təsiri nəticəsində meydana gəlib. Zavodun beton tavanı uçaraq Mitsubishi və Volkswagen markalı iki avtomobilin üzərinə dağılıb. Bu zaman yanğınla müşahidə olunan partlayış baş verib. Hadisə olan küpültüye gəldi ki, durduk qaçdı gəldi ki, çıxıb belə maşında başladı yanmağa. Maşın yandı. Maşın da yandı. Həmişə saxladığım yerdir. Həmişə orada saxlayıram maşını. Elə həmişə saxladığım yerdir. İndi saxlamışdım. Mən nə bilim ki, uçur. Gecə saatları olduğundan hadisə zamanı xəsarət alan olmayıb. Biz indi gəlmişik burada. Məlumat vermişik rəhbəriyə. Yəni bütün komitəyə məlumat verilib. İndi araşdırılır. Yəqin ki, nəsə tədbir görəcəyik. Yox, təbii ki, biz bu insanlar atası deyilik ya. Təbii ki, nəsə tədbir görəcəyik də. Yəqin ki, nəsə bir şey fikirləşəcəyik. Əraziyə polis əməkdaşları və Fövqəladə Hallar Nazirliyinin xilasediciləri cəlb olunub. Yanğının qarşısı alınıb.